ümumilikdə olan tələbat hal-hazırda çox tez-tez dəyişir. Bu ucuzlaşma istənilən halda Azərbaycan üçün azalan gəlir deməkdir. Azərbaycan manatını ancaq o halda təhlükə gözləyə bilər ki, devalvasiya ola bilər. Azərbaycan nefti digər neft brendləri ilə çox sıx korrelasiyadadır və ümumiyyətlə neftə olan tələbat hal-hazırda çox tez-tez dəyişir və bunun da əsas səbəbi hal-hazırda Amerika Birləşmiş Ştatlarında baş verən bank və maliyyə böhranları ilə əlaqədardır. Bildiyiniz kimi Silikon Vadisi Bankı və Credit Suisse Avropada müflis olub və bu həmin regionlarda fəaliyyət göstərən bizneslərin maliyyələşməsini, kreditləşməsini azaldıb və hətta risk altına qoyub. Bu da onların iqtisadi fəaliyyətlərini azaldıb. İqtisadi fəaliyyətlərin də azalması ən əsas istehsal faktorlarından biri olan neftə olan tələbatı azaldıb. Tələbat azaldığına görə təklif bolluğu var və təklif çox olduğuna görə, tələb üstələdiyinə görə onun qiyməti düşür və Azərbaycan nefti də eyni formada həmin neft brendlərinin yanında belə deyək qiyməti ucuzlaşır. Bu ucuzlaşma istənilən halda Azərbaycan üçün azalan gəlir deməkdir. Çünki Azərbaycan əsas ixrac məhsulu neft və təbii qazdır. Amma burada əsas məsələ ondan ibarətdir ki, bu aşağı düşən neft səviyyəsi nə vaxta qədər aşağı düşəcək və nə vaxta qədər həmin səviyyədə qalacaq. Bildiyiniz kimi 2023-cü ildə dövlət büdcəsində neftin qiyməti 50 dollardan götürülüb. Keçən il bu daha yüksək idi. Azərbaycan manatını ancaq o halda təhlükə gözləyə bilər ki, qeyd elədiyim kimi uzun müddət bu azalma, uzun müddət məsələn 3 ay, 5 ay, 9 ay məsələn 3 gün, 5 günlük bir müddətdən söhbət getmir. Əgər elə olar Mərkəzi Bank müəyyən siyasət tədbirləri görəcək və həmin siyasət tədbirlərindən birisi devalvasiya ola bilər, birisi belə deyək, xarici valyuta rezervlərinin xərclənməsi ola bilər. İstənilən halda həmin qərarlar kifayət qədər gizli qərarlardır və siyasi qərarlardır. Ona görə də biz onu öncədən proqnozlaşdıra bilmərik, ancaq ehtimal eləyə bilərik ki, müəyyən şərtlər ödənsə, ancaq o halda Azərbaycan manatına çox ciddi təzyiq olacaq. Əgər belə bir şey olsa, neft qiymətləri daha da aşağı düşsə, təbii ki, müəyyən cavab tədbirləri görüləcək, amma istənilən halda bu yerli iqtisadiyyatda inflyasiyaya səbəb ola bilər. Çünki Azərbaycan idxaldan asılı ölkədir, çox şey idxal olunur və Azərbaycan manatının bir qədər də ucuzlaşması, idxal qiymətlərinin yüksəlməsi deməkdir. Amma düşünürəm ki, hələ ki, bütün bu məsələlərlə bağlı konkret bir şey demək tezdir.